qısa şəkildə danışacağıq. Nədir? Səfəvilər dövləti 17-ci əsrin ikinci yarısında. Yox, bu deyil. 17-ci əsrin ikinci yarısında əslində 4 dənə mövzudur, amma qısa mövzulardır. Birinci Səfəvilər 17-ci əsrin ikinci yarısında 2 dənə hökmdardan danışacaq həmin dövrdə Səfəvilərdə. Birincisi olacaq Şah 2-ci Abbas, o birisi də Şah Süleyman. Hüseyin hələ sonra. Onu deməmişdən əvvəl Səfəvilərin hökmdarlarını yazaraq birinci. Birinci kimini? Birinci İsmayıl. ...1500-1524 sonra... ...1576 sonra... ...1577... ...1679 Səfidə 29'da 42 İkinci Abbas'da 42'dan 66 Bəli, bugün keçəcəyimiz səfərlərin o iki hökmdarı kimdir? Şah 2. Abbas Səfidən sonra hakimiyyətə gəlib və hakimiyyətdə olacaq 1642'dan 1666 ilə qədər. Şah Abbasın dövründə nə baş verir? Şah 2. Abbasın dövründə ilk ən önəmli məsələlərdən biri Səfəvilərlə Ruslar arasında münaqişədir. Rusiya ilə münaqişə. Bu münaqişənin səbəbi nədir? Bəli, qala söhbəti. Ki, Səfəvilər Şimali Qafqazda Səfəvilərinə yaxın qalalar tikirlər və Səfəvilər də əmr edir ki, o qalaları uçurdun. Rusiya deyir ki, niyə? Səfəvilər də deyir ki, bəs çox bizə yaxındır ona görə. Rusiya deyir ki, yox, uçurtmuram. Onda Səfəvilər deyir ki, yaxşı, biz uçurdarıq. Nəysə, belə bir münaqişə yaranır aralarında 53-62-ci illərdə. Bunun əsas sualı nədən ibarətdir? Bu münaqişə müharibəyə çevrilmir, sülh ilə həll olunur. Çünki Rusiya o dövrdə o qədər də güclü deyildi. Bəli, o qədər də güclü deyildi və onlara lazım deyildi bu müharibəyə girmək. Ona görə münaqişə 53-62-ci ildə Abbasın dövründə sülh ilə həll olunur. Növbəti bir məsələlərə gəlsək Abbasın dövründə baş verənlər nədir? Belə bir şey deyilə ümumiləşdirək, mətbə avadanlığı gətirmək istəyir Avropadan. Mətbə istəyib ki, olsun Səfəvilərdə, mətbə istəyib Səfəvilərdə olsun, amma edə bilməyib, olmayıb. Niyə? Çünki ölüb deyə bu məsələ yarımçıq qalıb, ondan sonra da hakimiyyətə gəlir Şah Süleyman. Süleyman da hakimiyyəti dövründə o qədər, bəli, 94-də qədər. 666-1694. Yəni, Süleyman o qədər də maraqlı olmayıb mətbə söhbətinə, ona görə bu söhbət qalıb. Orada boş yer var, deyil mi? Bu söhbət ona görə qalıb, bir də rəiyyətlə, məsələn, kəndlilərlə işi yaxşı olub Şah Abbasın, bəzi vergilərlə falan azab edir onları, sənətkarları falan. Süleymanın dövründə də ən önəmli iki dənə məsələ var bizə lazım olan. Birincisi o ki, 1667-ci ildə Rusiya ilə ticarət müqabiləsi. İkinci bir məsələ də odur ki, 1668-69-cu ildə Don Kazaklarının yürüşü. Ticarət müqabiləsinin də məqsədi odur ki, vasitəçilik eləyəcək Rusiya Səfəvilərlə Qərb Avropa arasında ipəyin daşınması ilə bağlı. Növbəti bir məsələ ondan başı Süleyman tapışır ki, Rus tacirlərinə ehtiram göstərirsiniz. Onun əvvəli yox. Yenə oxuyub gəlib lazım olmayan yerləri. Bəli, mənə də deyil ki, bugünkü dərsiniz. Yox, o bugünkü dərsinizdədir. Səfəvilər 17-ci əsrin ikinci yarısında, yəni həmin mövzudan bizə lazım olan hökmdarların verildiyi məsələ budur. Şah 2. Abbas, bir də Süleyman. Abbasda lazım olan məsələlər əsas qeyd elədik, Süleymanda da eyni şəkildə. İndi gəlirik nəyə? 17-ci əsrin ikinci yarısında Səfəvilərin sosial-iqtisadi həyatına. Çox önəmli dərsdir bu. Çox önəmli dərsdir. Səfəvilərdən hər il qəbula 2 dənə sual düşürsə, biri bu 17-ci əsrin ikinci yarısı söhbət edir. İqtisadi
İsmail bunu şey olarak demişti. Kinayeni. Ben ne yapayım? Ha, pisiyete yakalandı. Ben sınavım geldi. Valla. Erdem bir de çift hızlıları. O Hüseyin, onunla da danışacağım. O müfteşem. İki tane titul götürüp, Şah titul da götürüp, Sultan titul ama ortada bir şey yok. Şah Sultan Hüseyin. Sosyal iktisadi hayatında seferlerin bize esas ne lazım onun? Torpaq mülkiyet formaları. Bildiğiniz torpaq mülkiyet formalarda bir tane değişen mesele var. Dövlət torpaqları yine hansı olacak? Divan. Bəli, dövlət torpaqları divandır. Hökümdar və onun ailəsinə məxsus olan torpaqlar xalisə deyirlər bunların divuna. Xas, xasə, xalisə eyni şeydir. Yazırıq hökümdar. Nə? Xalisə və yaxud xas. Sonra xidmət müqabilində Şey yaranır. Elə o yaranır da. Şey indiyə. Dedi də. Kim dedi? Ali. Til yaranmamış değil mi? Yaranmış değil, 16. əsrdir. Yəni Sasanilər, Səfəvilər və hakimiyyətə görə xidmətə görə verilən torpaqlar hansıdır? Mənim bazı sizin önəlim, o kömək edir, həm til torpaqların sahibə kömək edir o dövlətə. Əlbəttə ki, xidmət edir də, həmin şəxs dövlətə xidmət, hərbi xidmət edir və xidmətə görə verilən torpaqlar tiyuldur. Tiyulu mütləq şəkildə yadda saxlamalısınız ki, şərtidir. Amma irsən keçə bilərmi? Keçə bilərmi? Şahın icazəsi ilə, hə, ola bilər. Ne görmürsən? Mən belə döndə bilir, yadda düşürsün. Çox sağ olun. Bu bayağına dedi, bayağına öbür tərəfdə. Özün əlini ilə qaldırır. Özün əlini 5 saniyə əvvəl qaldırmışsan. Yəni, bəlkə bir 5 dəqiqədə videoda gedir. Başdan çəkir. Eybi yox. Yox, həşir kimi. Nəyə başdan çəkir? İsmail gücünə oturub orada görmürsünüz. Ona baxalə. Yaxşı, İrsən yalnız Şahın icazəsindən İrsən keçir. Bəs Ağboyunlu, Qaraboyunlu'da verilən torpaqlar hansıydı xidmətə görə? Soyurqal. Soyurqal var mı Səfəvilərdə? Soyurqal. Dövlətin sıfıta uğramasında soyurqalı da olmaraq Qaraboyunlu. Mütləq var, mütləq. Mərkəz hakimiyyət tabiliyyəm. Bəli. Soyurqal qalıb, amma yalnız kimlərə verilir? Şeyxlərə. Məhdud sayda, bəli, ruhanilərə onlara verilir. Başqa hansı torpaq mülkiyyət forması qaldı? Hə, irsi torpaqlar hansı vardı? Anayi birini deyib sizi. Deyəcəm, deyəcəm, İrsi torpaqlar hansı vardı? Təbii ki, mülkdür, dini idarələrə məxsus vəqtdir. Bəs ümumi istifadədə olan icma və yaxud cəmaat torpaqları. Bir dənə var idi. Qəbalə kağız. Onu bir dəfə elə keçdi. O, ərəblərin dövründə icazəsiz kağızıdır. Qəbalə. İlcə. İlcə hülakilərdə. Və incu? İlcə ərəblərdə ulucuların yaşadıkları torpaqlardır. Ki, ulucular aslı kəndləriydi. Öz torpaqlarını itirib feodallardan aslı vəzdə düşmüşdürlər. Həmin onların yaşadığı... Hə, həmin onların yaşadığı torpaqlar ilcə adlanır. Və incu da... İncu elxanilərdədir. Hökümdar və ailəsinə məxsus olan torpaqlardır. İndi bizə yazsa ki, 17-ci əsrin ikinci yarısında əsas torpaq mülkiyyət forması divan və xalisədir. 17-ci əsrin ikinci yarısında. Gəlsək vergi növlərimizə çıxsa, vergilər, bəli, mal cəhətdir. Mal cəhət bilirik ki, məhsul vergisidir və yaxud torpaq vergisidir. Bəhrə, sudan istifadəyə görə alınan vergidir. Ciziyə mütləq şəkildə var. Bəli, ciziyə can vergisidir. Çoban bəy görəsən kimlərdən alınır. Bəli, çoban bəy var, maldarlardan alınan. Əsas məsələlərdən biri, tamğa. Var idi. 565-565 təhması tərəfindən ləhv edilir. 1563 Nə vaxt yaranmışdı tamğa? Moğolların dövründə. Hülakilərdə yaranıb. 1200 Hülakilərdə yaranıb. Hə. Sabah xeyr. Kimlər beləmək istəyirdi? Uzun Həsən. Uzun Həsən. Arzusu qaldı ürəyində. Bəs kim eləyə bildi ona? Birinci təhvası. 1365 Uzun Həsən nəticələrinə güvənirdi. Uzun Həsən niyə eləyə bilmədi? Həmin dövr üçün. Bəli. Onun yəni mərkəzi hakimiyyəti zəifdir. Əsasən də soyurqallar var deyə. Soyurqallar da olan şəxslər axı vergi ödəmirlər. Yaxşı, soyurqal sahiblərinin torpaqlarından vergi alınmasın, tamğanı da ləğv elə, bəs dövlətə gəlir, haradan gələcək? Havadan.
ona görə ləğviyyə bilməli. Amma Təhmasib 1565-ci ildə nə edəcək? Tamğanı ləğv edəcək. Bizə çox qəşəng sual yazır, qəbul sualı. 16-cı əsrin ikinci yarısında Səfəvi dövlətində ticarətin inkişafına səbəb nə oldu? Müharibə dayanmadı. Hansı müharibə? Nədən danışır? Danışırıq ki, 1565-də Təhmasib tamğanı ləğv edir. Bu da ticarətin inkişafına səbəb olur. Sənətkarlar içərisindən tacirlər nə vaxt ayrılıb yaranmışdılar? Birinci müharibə ölçüsü. Ortak ölçüsü. Tacirlər orta tuncuda yanır. Bu oldu bizim vergilərimiz. Başqa həmin dövrdə təbii ki, bizə kim lazımdır? Kəndi qrupları lazımdır. Üç cür kəndi qrupumuz var. Hərbi əyan. Yox, kəndidən danışırıq. Amma deyirsən, hərbi əyan. Kəndilik bir hampadır. Hər şeyi var, torpağı yoxdur. Sıralar rəzbər heç nə yoxdur. Bəli, torpağı yoxdur. Bir var rəncbər. Elat da özü var, özü yoxdur. Özdə ki, maldanlıq. Elatlar isə köçəri maldanlıq. Orada da xidmət edirlər. Bəli, və orada xidmət elədiklərinə görə demək olar ki, çox az miqdarda vericilər. Elatlar daha yaxşıdırlar da. Gəl onu da vermədə, orada iştirak etsən, sən bax bir gün döyüş olsun, öl get. Nə oldu dayı? Allah rəhmət eləsin. Hə, heç nə. Şəhid oldu. Ruhuma Fatiha. Bu oldu bizim kəndi qrupumuz. Üç cür sənətkar kütləmiz var. Bunlar da kimlərdir? Sənətkarlar da üç qrupa bölünür. Özü fəaliyyət göstərənlər, yəni şəxsi fəaliyyət göstərənlər. Feodal emalatxanalarında birləşənlər. Feodal emalatxanalarında. Bir də sənətkar birlikləri olan əsnaflarda birləşənlər. Üç cür də sənətkarlarımız var. Gəldiyi nəhayət bayaq Özcanın dediyi feodal zümrəsinə çatdı. Zümrəsi. Bunlar da kimdir? Birinci, hərbi əyanlar. Sonra gəlir. Ali şiə ruhaniləri. Bəli, sonra da gəlir yerli əyanlar və yaxud məmurlar. Bu da oldu belə. Heç nə. Bu oldu bu. Növbəti dərsimiz. Ən məşhur bu dərsi, yəni oturub əzbərləyir sizi. Bax bu dərsi. Sosial iqtisadi dərsi. Orta yerin əzbəri. Onu kim dedi? Mən deyəm. Var. Amma düşünür. Yəni də yadda saxlamaq lazımdır. Əzbərləmiyordu ki, yadda saxlamaq lazımdır. Başqa sözlərlə beləmsi. Hə, bir başqa sözlə heç beləmsi sevilməsi. Nizad ki, bizə tarix kesimlər üniversitədə heç nə yadında qalmıyor. Hacıyə. Hə, niyə bir hanlara demişim imtihana gedir? Tarix kesimi. Nizad imtihanın verir, Nizad uca universitetlərdə. Sən nə olur? Sən hansı dünyada tarix oxumursan? Araba yanaşı. Tarix yazmaq istəyirəm. Yazla. Bir də bugünkü növbəti dərsimiz nədir? Səfəvi dövlətində mədəniyyət 16-17-ci əsrlərdə, yəni memarlıq abidələri də əsas 16-cı əsrdə hansılardır, 17-ci əsrdə hansılardır? Bunları oturub dinləyəcəksiniz, öyrənəcəksiniz. Bir də son olaraq bugün keçirik Səfəvi dövləti 18-ci əsrin əvvəlində 3-4 cümlədə buradan bizə lazım olan məsələlər var. Deməli, Səfəvi 18-ci az qalıb. Gələn dəfə qutaracaq. Əsrin əvvəllərində. Kimi görürük burada? Nədir? Gələn dəfə dedin, gələn dəfə. Bəli, gələn dəfə. Kardeşim, Nadir Şah dərsinin içərisində yox da, yaxanlıqlar da keçəcəyik. Sabah universitetin tonu. Hə, proqramı qutarırıq. Son keçdirik, Səfəvi dövləti 18-ci əsrin əvvəllərində o möhtəşəm insan Şah Sultan Hüseyin 1694-1722-ci bəli, Hüseyin 1694-1722-ci ildə hakimiyyətdə olub. Burada ən önəmli fikir verəcəyiniz məsələ sizin nədən ibarətdir? Azim Baraq gəldi getdi. Məsələ ondan ibarətdir ki, 17-ci əsrin sonunda Səfəvi dövlətində böhran var. Ən çox testdə istifadə olunan məsələ budur. Bu böhranın bir var daxili səbəbi, bir var böhranın xarici səbəbi. İndi bizə yazsa ki,
Böyük İpək yolunun öz əhəmiyyətini itirməsi, o bu böhranın daxili səbəbi yoxsa xarici? Təbii ki, xarici səbəb Böyük İpək yolu təsirə bizə aid deyil. Bəs yazsa ki, müharibə o da xarici səbəbidir. Amma yazsa ki, məmur öz başınalığı, əkin sahələrinin azalması falan, bu özü də iki yerə bölünür, iqtisadi və siyasi. Əkin sahələrinin azalması, pul böhranı, bu gedir iqtisadiyə, siyasiyə gedəcək məmur öz başınalığı və yaxud müharibələr falan, bürokratiyanın əncərləri. Bu belə, yəqin ki, ümid edirəm, bunu testdə görəndə ayıra bilərsiniz. Mən müştəm. Əminim. Gələk, yaxşı, böhran var və bu böhrandan çıxmaq üçün Hüseyin hansı tədbirləri görür? Vergilər alır. İslahat. Bəli. İslahat. İki dənə fikir var. O fikir nədir? Deyir ki, metal pul çatışmazlığı var da ölkədə. Hə, gedir deyir, gəlin Ərdəbildəki dədə babamızın məqbərəsin. Təki qırqızılı Ərdəy ondan pul çatışırdı. Hə, ki, Ərdəbil məqbərəsindəki, nə bilim, məqbərə yazıram, bilək ki, məqbərə. Niyə pulları şeydir, azalır, izləmirəm? Bax, böhran elə baş verir də, pul var əlimizdə, amma pulu xərcləyə biləcəyimiz bir yer yoxdur. Dəyərsizdir. Yəni, pul dəyərdən düşüb. Yəni, iki tip böhran orada, bir artıq istehsalda, bir də az istehsalda. Artıq istehsal olanda... Bizdə mühəs var. Bizdə qətiyyənə, bizdə heç vaxt olmaz. Bizdə də oldu, 2008-də böyük böhran oldu, sonra 2015-də manatın devalvasiyası oldu. İndi Türkiyə məsələn çökür. Türkiyə məsələn çökür. Hə, nəyi? Onu mən iqtisadçı kimi sizə deyəcəm. İqtisadçı kimi bizə deyəcək ki, şey... Səbəbini, yox, səbəbini deyəcəm. Nədir səbəbdir? Mən videodan... İzləyicilərdən istəyirəm. İzləyicilərdən yaxşı videodan sonra deyəcəm. Yəni, indi də... Baxın, səfəvlərin həmin dövrdə, yəni ən çox ticarət nə ilə gedirdi? İpək yolu ilə. İpək yolu öz əhəmiyyətini itirib. Sənin əlində küllü miqdarda ola bilsin, nəsə bir məhsul var, amma o məhsulu aparıb sata bilmirsən. Sata bilmirsənsə, deməli, pul dövriyə eləmir. Yəni, məhsul da qalıb əlində, pul da qalıb əlində. Və bir müddətdən sonra o məhsul yenə qalır əlində, amma pulla başqa şeyləri alıb eləməsə, pul qutarır. Ki, yeni bir tədavül yoxdur deyə. Pul qutaranda o da deyir ki, pul qutarmayıb, gedək o məqbərədəki qızıllar falan əridək, pul eləyək. Təbii ki, o dövrə qədər əhali düşünür ki, məqbərə bizim üçün o önəmli yer, bəli. Yəni müqəddəs yer, ora toxunmaq olmaz. Hə, aparıb ora gəlir, nəzir filan verilir, adamın biri çıxa deyir ki, mən o pulları götürüb əridib pul eləyirəm. Belə qalır belə. Növbəti bir məsələ, bunu da qeyd edeyim, deyərsiniz. 1699-1702-də əhali siyahıya alınır. Siyahıya alınma da həmişə nəyə xidmət edir? Vergilərin artırılmasına, bəli. Rəyyət nəyidir? Rəyyət kəndli, vergi verən əhali. Bəs, biz, mən rəyyət, siz rəyyət. İndi onu deyirik, qutaracaq dərs. Siz vergiyəsiniz. Bununla həmiyə vermirik. Maaşından 5 maat vergi verir. Yox, 5 maat deyil, ümumi o gəlirlər var. Canın var, verilmiş orada eskildə. Can vergisi var imiş, o dövrdə. Yox, can vergisi də canı ilə də deyil. O da müəyyən bir pulla, məhsulla alınan bir şey. Verilmiş əhalinin canı yoxdur. Hər yerdən, o da bir şey olar ki, bu dövlət deyil, sizdən vergi almıyor. Elə bir şey yox, bu işlik yandırır, ışığın da vergisi var. Su, suyun da vergisi var. Hava alırsan, bəli, maske ilə şeydə, maskasız burada hava alırsan, onun da cəlbəsi var. Oranın vergisi var ya, gelir. Dövlət fəzifəsinə. O bir sütün yayzalıcıları. Yox. Hə, təbii ki, bütün bu narazılıqlar nəhayət gətirib nəyə çıxardacaq? Üsyana çıxacaq. Biz ilk dəfə Azərbaycanın o ən üsyankar bölgəsi şimaldır da, Zarbalakən. 1707-1713-də Zarbalakəndə nə olur? Üsyan qalxır. Burada bir dənə balaca bir şəxs var, Hacı Davud. Buradadır. Hacı Davud buradadır. Amma bu isə o qədər də uğurla nəticələnmir. Hacı Davud deyir ki, heç nə gəlmişdi burada. Hə, gəlmişdi, amma alınmadı. Hacı Davudun artıq burdan bir potensial üsyan təcrübəsi var deyir. Sonradan da Qazıqonluqlu Surxay xanı, bir də Bayatarlı Əhməd xanı çağırır yanına. Deyir ki, gəlin bir üsyan eləyək. 1719-da Şirvanda üsyan qaldırırlar. Üsyanın adı nədir? Elə Şirvan üsyanı. Şirvanda üsyanı qaldırır kim? Hacı Davud. Yanında da o Surxay xanla Osmanlı dövləti ilə əlaqə saxlayırlardı mənə. Bu
üsyanı kaldırır. Üsyanı kaldırandan sonra tabii ki Səfəvilər neyinirlər? Yok. Səfəvilər bütün qüvvələrin yönəldir bu üsyana karşı gəlib üsyanı yatırırlar. Üsyan 1719-cu ilə yatırandan sonra bu ikisi keçir Səfəvi Şahı tərəfə yazı Hacı Davud tutub salırlar həbsə. Hacı Davud həbsdədir. Həbsdə olandan sonra fikirləşir ki, neyim, neyinəmiyim, neyinəmiyim, neyinəmiyim. 2 ildən sonra həbsdən çıxır, 1721-ci ildə yenidən üsyan qaldırır. Ki adam fikri ciddidir də. Hə, bu dəfə o necə deyirlər, təcrübəsi daha çoxdur, əhali arasında nüfuzu daha çoxdur. Yenidən üsyan qaldıranda artıq həmin dövrdə Səfəvilərin potensial iki rəqibi var, Osmanlı bir də Rusiya. Hər ikisinə birinci Rusiya məktub göndərir ki, bəs mən üsyan qaldırıram ki, sən də mənə kömək elə. Şirvanın müstəqili. Rusiya deyir ki, yox, bir dəqiqə mən öz fikrim var. Hə, mən özüm gedəcəm. O dövrdə də Pyotr belə. Səfəvilərə ki, mən öz fikrim var və bu qalibiyyətini sənlə bölüşmək istəmirəm. Təbii ki, Hacı Davud da belə demir. Deyir ki, yox, biz dostluq, mən Səfəvilərə qarşı bunu edə bilmərəm. O da təzədən məktub göndərir Osmanlıya. Osmanlı deyir ki, mən deyə səni gözləyirdim ki, Səfəvi dövlətinə bir hücum eləmək üçün mənə də bir bəhanə lazımdır. O da Hacı Davudun başçılığı. Bunlar hansı bizim gələn dəfəki dərsimizdə olacaq. 1709-da Əfqanlar Gəndəharı tuturlar. Gəndəharı tuturlar. Sonralar həmin o Əfqanlar 1709-da Gəndəharı tutacaqlar. Gəndəhar. 1722-də Əfqanlar İsfahanı tutacaq. Bəli, İsfahan tutulacaq. Bəli, hətta Təhmasib də qaçacaq, daha sonra özün iki istəyir. Sonra hə, o da problemli bir şeydir ki, həqiqətən də o qaçan Təhmasib idi mi, yoxsa normalda bəzən Səfəvilərin sübutun buradan götürülür. Bizim bu Şah Sultan Hüseyin 1722-ci ilin mart ayında əsir düşür Əfqanlara İsfahanın tutulması ilə. Oktyabr ayında da bu Hüseyini öldürürlər. Bugünkü dərsimizdə burada bitir. Növbəti gələn sezonlarda.